Mən 3 il vaqonda yaşamışam. Bu sözləri aparıcı Zaur Nəbioğlu aparıcısı olduğu rəngarəng -rəng səhər proqramında söyləyib. Vaqonda dərs almışam. Axşam gələndə acda, susuzda qalsaq, anamız başımıza sığal çəkərdi. Atamız deyirdi ki, narahat olma, sabah işləyib sizə çörək gətirəcəyəm. Məni güclü edən bunlardır. İndi yeni evə köçürəm, çalışıram, köhnənə satmadan yenisini alım deyə o bildirib.